Sesle dinler çağırdılar özünü Əl Əkbər kişinin qonaqları axırçı görüb üzünü Əl Əkbər kişinin Mən yerə sala bilmərəm sözünü Əl Əkbər kişinin Meydanı boş qurmamışıq planı Moskvadan gəlib Meydanı boş qurmamışıq planı Moskvadan gəlib Bunları mən öldürməliyəm azanı Moskvadan gəlib Meydanı boş qurmamışıq planı Moskvadan gəlib Meydanı boş qurmamışıq planı Moskvadan gəlib Dumanı Moskvadan gəlib Meydanı boş qurmamışıq Planı Moskvadan gəlib Heç kim yox Əl Əkbər kişi məs eləyərdi gedərdi toy Kəndim bütün hər yerinə səs eləyərdi gedərdi toy Rəşad gələr mən gələrdim təs eləyərdi gedərdi toy Görən toya kim çağırıb İvanı Moskvadan gəlib Görən toya kim çağırıb İvanı Moskvadan gəlib Meydanı boş qurmamışıq planı Moskvadan gəlib Ey verəc bu yaxaydınlığını bütün bu məmləşəhtərin dostlara göstərməliyəm meyxananın ləzəhtəri Gönder Əl Əkbər kişi bu şairlərin xələtlər Elə bil Seymur uduzub tavanı Moskvadan gəl Elə bil Seymur uduzub tavanı Moskvadan gəl Meydanı boş qurmamışıq planı Moskvadan gəl Əpəmiz ola bilər ki toyun xəbərin əvvəlcə bilməyib Bunu mən düzəlmək istədim ömrü boyu düzəlməyib Bunu da yadımda saxla ki Orxan da boşuna gəlməyib Dəvəti qovdandır onun təkanı Moskvadan gəlib Dəvəti qovdandır onun təkanı Moskvadan gəlib Meydanı boş qurmamışıq planı Moskvadan gəlib Minirəm Orxanın belinə ikiyə atıb qaz verirəm Deyəsən onun rüqlövqəsin mən bu toyda saz verirəm Orxan mənim oğlumdur Saiddan zakaz verirəm Maykası Las Vegas'dan tumanı Moskvadan gəlib Maykası Las Vegas'dan tumanı Moskvadan gəlib Meydanı boş qurmamışıq planı Moskvadan gəlib Seymur'un adına yaratmışıq toyxananı Allah bizlərə verməsin ömrü boyu qəmxanı Gəl kişinin sözünə görə qızışdıraq meyxanı Bu maşını bəş sürmək olar sükanı Moskvadan gəl Bu maşını bəş sürmək olar sükanı Moskvadan gəl Bu meydanı qaradmışıq planı Moskvadan gəl Meydanı biz yaratmışıq planı Moskvadan gəl Bunlar Orxan hamı tanıyır o toyların o yarıdır Əl Əkbər kişi özü deyir, Pərviz Nöşün sapsarıdır Bu rəhmətli nizaminin sıçanı Moskvadan gəlib Bu rəhmətli nizaminin sıçanı Moskvadan gəlib Meydanı biz yaratmışıq, planı Moskvadan gəlib Sən Seymur bey kimisən, bugün yaxşı məqamın var Sənin həmşə halal çörək, həm də halal təamın var Bir gün görək oğlun olub, toyda 3000 adamın var 2000 ikən duşağıdır, qalanı Moskvadan gəlib 2000 ikən duşağıdır, qalanı Moskvadan gəlib Biz toy boş qurmamışıq, planı Moskvadan gəlib Rəşad deyib meyxananı səliqə qanun istəyib Sözün xiridarlarını kəlməyə vurğun istəyib Oğlum məndən al gününə bir dənə meymun istəyib Özünü Dubaydan almışam, bananı Moskvadan gəl Özünü Dubaydan almışam, bananı Moskvadan gəl Meydanı biz yaradmışıq, planı Moskvadan gəl Sən yanda bəlkə bu sən ətdə zətinlik yaşayıb Elə unsulü mofti yanıb, xətdə zətinlik yaşayıb Seymur Asan ömrü boyu kətdə zətinlik yaşayıb Əl kişinin cumanı Moskvadan gəlib Meydanı biz yaradmışıq Planı Moskvadan gəlib Şirin-şirin meyxanıyla gör necə mənzərə verirəm Şirin-şirin meyxanıyla gör necə mənzərə verirəm Yazıram öz əməllərimi bircə bir dəftərə verirəm İstəyən var gəlib aparsın mən qızımı ərə verirəm Kreslo İtaliyadan divanı Moskvadan gəlib Kreslo İtaliyadan divanı Moskvadan gəlib Durmamışıq planı Moskvadan gəlib Seymurum ziyafətini, pol nə həyat qurmalıyım
Mən bu gecə meyxanada çempionat qurmalıyım Tərviz üçün Fatməyi də təsərrüfat qurmalıyım Şona donuz fermasının çobanı Moskvadan gəl Şona donuz fermasının çobanı Moskvadan gəl Meydanı biz yaratmışıq planı Moskvadan gəl Ələkbər kişi istəyib qafiyə ağır yüksdür Ən birinci Seymur üçün söylədiyim təbrikdir Tərvizə bax bilmirəm öz beydür taziqdir Oluyum bu Fatməydən Fatməydən siqanı Moskvadan gəlin meydanı biz yaradmışıq planı Moskvadan gəlin Ay gic oğlu gic əcəb durub kənarda alladır məni Bu qədə adam önündəyi mağarda alladır məni Borxan lənkaranlıdır bazarda alladır məni Gəl alginan dədə balası boranı Moskvadan gəlib Gəl alginan dədə balası boranı Moskvadan gəlib Meydanı boş qurmamışıq planı Moskvadan gəlin Kəndə kəsdik, nişanı Moskvadan gəlir Meydanı boş qurmamışıq, planı Moskvadan gəlir Ələşbər kişi bal görüb, çatmayan duzu neyni Görüb Rəşah Dağlını, başqa ulduzu neyni Tərviz kimi, Orxan kimi, Eybəzər qızı neyni? Məhəmin Nataşaların məkanı Moskvadan gəl Məhəmin Nataşaların məkanı Moskvadan gəl Meydanı biz yaratmışıq, planı Moskvadan gəl Mən Rəşada söz deyirəm, mısmırıq tökür inciyir Əyibdir burda demirəm, bu dağlı nəyə bənziyir Belində bir tapansa var, soruşursan nədir deyir Putin ad günümdə alıb nağanı Moskvadan gəl Putin ad günümdə alıb nağanı Moskvadan gəl Gəlib, meydanı boş qurmamışıq, planı Moskvadan gəlib Əfərimiz düşünmə meydanda bugün sənə can verəcəm Nədə Rəşadı sıxmaq var, inanma imkan verəcəm Bayaq mənə ötürüblər, sənə bir qəlyan verəcəm Tərtəmiz Əfqanıslanım, samanı Moskvadan gəlib Tərtəmiz Əfqanıslanım, samanı Moskvadan gəlib Meydanı boş qurmamışıq Yaşadım meyxanaya ömrü böyü varmaraq Həmçə mükəmməl yaradım sənət adlanasınaq Həmin nağanla vırmışam parçalıyıb dur uşaq Dizini İrandan almışıq dabanı Moskvadan gəl Dizini İrandan almışıq dabanı Moskvadan gəl Biz yaradmışıq planı Moskvadan gəl Söhbəti Rəşadla biz gör nə qədər uzatmışıq Elə demişik meyxanalar xaliqələr yaratmışıq Elə demişik meyxanalar xaliqələr yaratmışıq Həmən nağanla Rəşada arxadan güllə atmışıq Bu yanı salamatdır qalıb, o yanı Moskvadan gəlib Bu yanı salamatdır qalıb, o yanı Moskvadan gəlib Meydanı boş qurmamışıq, planı Moskvadan gəlib Sütçülü yatmışam, Rusiyyəti nəyə getirmiş Özüm dalına bağlamışam, kotanı Moskvadan gəl Özüm dalına bağlamışam, kotanı Moskvadan gəl Əvəz utanmır hələ də Orxan ilə maraqlanır Harada belə meydan olur, naxadı Orxana bağlanır Burada bu atlanır düşür, orada dəniz dalgalanır Burada bu atlanır düşür, orada dəniz dalgalanır Kənddəki bu qasırğanın tufanı Moskvadan gəlir Kənddəki bu qasırğanın tufanı Moskvadan gəlir Meydanı boş qurmamışıq, planı Moskvadan gəlir Əmən
mən Orxana qeymirəm Zavan uşaqdır, yaralıdır Dili ilə təqdim eyləyir Kimin balası haralıdır Mənim sözüm İtalyanın qızlı qədər bahalıdır Amma bunlarda giydirmədür Titanı Moskvadan gəlib Amma bunlarda giydirmədür Titanı Moskvadan gəlib Meydanı boş qurmamışım Planı Moskvadan gəlib